Salam değerli dostlar, hər birinizi hoş gördük. Bugün sizə 14 yanvar 2022-ci ilin astroloji prognozlarını söyləyəcəm. Xeyli vaxt, 23 il bundan öncə, 1999-cu ilin bu günündə Azərbaycanın, mən deyərdim, ruh alimi, mənəvi carçısı Etibar Elkin iki oğlu ilə bir yerdə qətlə yetirilmişdi. Mən niyə onu danışıram? Çünki qida aldığım, Azərbaycanın xeyri üçün çalışmağa stimul verən insanlar, həyatımda olan insanlardan biri də odur, ən böyüyü odur. Vaxtilə Amin qəzeti çıxartmışdı, həm də media mənsubuydu, həm Azərbaycanda əsl, yəni cahil olmayan ekstra seslər, nə bilim, bioenergetiklər, parapsixoloqlar hamısını bir araya yığıb, eseridə ilk MDB deyək, ilk ekstrasenslər və deməli Azərbaycan xalq biliciləri və ekstrasenslər ittifaqını yaratdı. O Azərbaycanda düşmən əlinin uzanmasını çox kəsib. Azərbaycanda insanlara mənəvi ruh verib, insanları ruhdan düşməyə qoymayıb. Əgər o bugün sağ olsaydı, bu qədər əxlaqsızlıq, efirlərdə bu qədər tərbiyəsizlik olmazdı. Bəlkə də çoxunuz adını ilk dəfə eşidirsiniz. Bizim kanalımızda onun haqqında çox yazılıb. Mənim hətta bir kitabım var, Böyük Şərin Düşməni, Etibar Elkinə həsr eləmişəm. Və həmişə konferans olanda, kitablarım çıxanda onu da qoyuram, insanlar baxsın, oxusun, götürsün. Və kanalımızda da Etibar Elkin yazın, bəzən səhvən Erkin yazırlar, amma eldir, el, Elkin, Etibar Elkin. Yazın, görün nələr çıxacaq, hər halda indi çalışacağım bu video gedən ərəfədə, yəni bu ayın 14-də daha bir yeni maraqlı sujet hazırlayayım. Görün Etibar Elkin kim olub və onu niyə öldürüblər. Hər halda heyf ki o olanda elə işlər görürdü ki, efirlərdə, digər yerdə cahili adamlar olmadı. O öləndən sonra məhz falçıları, nə bilim, cadugərlər çıxartdılar efirə, qəhrəman elədilər, əxlaqsızları gətirdilər, əxlaqdan danışdı. Bax, belə-belə amillər. Sonra burada Azərbaycan düşməni olan qüvvələr burada obyekt aça bilməzdi. Burada çox işlər var ki, onu görə bilməzdilər. Amma bugün bizi məhv eləyiblər, bizi sındırıblar. Ən azı o sağ olsaydı, mən kimi insanlar efirdə mənəvi carçılığa çağıran belişlər aça bilərdi, yarada bilərdi. Amma indi qoymurlar. Ancaq skandal, ancaq əxlaqsız bir şeylər və şov. Bax, Etibar Elkin itkisi o oldu. Mən o qətlə yetiriləndə çox pis oldum ki, ilahi, bu Azərbaycanı kim xilas edəcək? Və ondan sonra təəssüf ki, yetişməyim. Elə bir adam yoxdur. Danışırlar, amma bu həm də hərəkət edirdi. Allah rəhmət eləsin, yenə deyim, sujetimiz yəqin ki, olacaq və keçək 14 yanvarın proqnozlarına. Qoç bürcü. Gün ərzində üzərinizə düşən başlıca vəzifə səhhətinizə fikir və baş verən proseslərə obyektiv yanaşmaqdır. Bugün hər hansı çılğınlıq yalnız öz əleyhinizə işləyə bilər. Vaxt olsa ziyarətgahlara baş çəkin. Mən yəqin ki, Etibar Elkinə baş çəkəcəm qəbrinə, Yasamal qəbristanlığındadır, nəşriyyatın yanında. Buğa bürcü. Bugün yalnız ailə məişət məsələləri ilə məşğul olmalısınız. Maliyyə imkanlarınız bir qədər pasiv görünsə də saat 18-dən sonra, yəni axşam saat 6-dan sonra irəliləyişlər mümkün ola bilər. Odur ki, xüsusi aktivlik göstərin. Əkizlər bürcü. Reallığa uyğun davransanız, kimsə sizə qarşı qərəz nümayiş etdirməyəcək. Yenə deyirəm, reallığa uyğun davransanız. Bugün yaxın məsafəyə səfər etmək üçün də geniş imkanlarınız yaranacaq. Fürsət olsa yola düşməkdən imtina etməyin. Xərçəng bürcü. Praktiki işlərə aludə olmaqdansa nəzəri fəaliyyətə üstünlük verin. İdeal planlarınızın gerçəkləşməsində bunun rolu böyükdür. Nahardan sonra bayramda yoluxmadığınız doğmalarınızı yoluxun. Yəni ki, əgər getməmişsinizsə bu ərəfələrdə, belə deyək, yeni ildə gedin bir baş çəkin, hal-əhval tutun. Şir bürcü. Ulduzlar ilk növbədə verdiyiniz vədlərə xilaf çıxmamağı tövsiyə edir. Əks təqdirdə nüfuzunuz aşağı düşəcək.
Bugün uzaq səfərə çıxmaq, sövdələşmələr aparmaq üçün çox əlverişlidir. Qız bürcü. İş günü olmasına baxmayaraq, nüfuzlu və imkanlı insanlarla görüşləriniz sizə böyük səmərə verə bilər. Belə görüşlərdən imtina etməyin. Nəticəsinə əmin olmadığınız işlərə isə baş qoşmayın. Tərəzi bürcü. Ötən iki ayda həyata keçirə bilmədiyiniz bir neçə planın reallaşmasına çalışın, əgər o kökü iki ay öncəyə gedirsə, yaxud da bu iki ayın içindədirsə, söhbət belə deyək, noyabrın ikinci yarısından yanvarın bax, bu gününə qədər olan dövrdən gedir. Bu istiqamətdə inandığınız insanların köməyindən də yararlana bilərsiniz. Qarşıdakı həftədə bütün layihələr, yəni növbəti həftə üçün baş verəcək planlarınızın layihələrini indidən tutun. Yəni, sonra həmin vaxt alınmaya bilər. Əqrəb bürcü. Mistik duyğulara qapılmaqdansa Allaha sığının. Şəxsi taleyinizdə böyük dəyişikliklər yaratmaq daha çox çıxardığınız qərarlardan asılıdır. Yəni, öz iradənizdən asılı olacaq növbəti dövrünüz, həyatınız və gələcəyiniz. Amma bir şərtə ki, ədalətli addım atasınız. Oxatan bürcü. Şəxsən sizə aidiyyatı olmayan məsələlərə müdaxilə etməyin. Pulla bağlı riskli sövdələşmələrdən yayının. Biraz da qənaətçil olun. Saat 16-18 aralığında, yəni 4-6 aralığında büdcənizi artırmaq ehtimalınız yaranacaq. Oğlaq bürcü. Daxili tərəddüd və nigarançılığınızı duyan göy qübbəsi saat 15-dən sonra, yəni günorta saat 3-dən sonra istər qarşılıqlı münasibətlərdə, istərsə də maddi durumunuzda əsaslı dönüş yaratmağa çalışacaq. O vaxta qədərsə, yaxşı insanların arasında olun, müqəddəs yerlərə baş çəkin ki, biraz o mənəvi cəhətdən də ovqatınız yüksək olsun. Su tökən bürcü. Gün ərzində hər bir davranış və ünsiyyətinizdə təmkinli olmalısınız. Yaxşı olar ki, danışıq və sövdələşmələr təxirə salıb istirahətinizi təmin edəsiniz. Qida rejiminizə də ciddi diqqət ayırın ki, sonra problem yaranmasın. Çünki mədə həssaslığı var sizdə hal-hazırda. Gərək negativ yüklənən qidaları, yeməkləri qəbul eləməyəsiniz. Balıqlar bürcü. Nəzərə alın ki, şəxsi həyatınızda baş verən əksər səhvlərin səbəbkarı daha çox özünüzsünüz. Bir qədər başqalaşmağa səy göstərin, fərqləmək o deyir, ətrafını dəyişə bilmirsənsə, ətrafa münasibətini dəyiş. Bax, siz də bu xətti götürməlisiniz. Məhz bugün tövsiyələrimizi daha çox nəzərə alın ki, mənfəətini də görəsiniz. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.